Nəsimi rayon icra hakimiyyətində 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İl Bayramı münasibətilə tədbir keçirilib. Modern İnkişaf və Ailə İctimai Birliyinin təşkilatçılığı ilə reallaşan tədbirdə millət vəkilləri, ziyalılar, ictimai nümayəndələri, aztəminatlı ailələr və əlillər iştirak ediblər. Nəsimi rayon icra hakimiyyəti başçısının birinci müavini Gülarə Verdiyeva bayram təbriklərini çatdıraraq müstəqil Azərbaycan dövlətinin qurulmasında və dünya azərbaycanlılarının milli məfkurə ətrafında birləşməsində ümummilli lider Heydər Əliyevin misilsiz xidmətlərindən danışıb. Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri, Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının idarəetinin üzvü, Nəsimi rayonu üzrə Ağbirçəklər Şurasının sədri Zərifə Quliyeva əlamətdar günlər münasibəti ilə tədbir iştirakçılarını təbrik edib, onlara uğurlar arzulayıb. Qeyd edib ki, Ulu Öndər 27 il öncə Dünya Azərbaycanlılarının Həmrəli Gününü təsis etməklə dünyanın müxtəlif ölkələrində yaşayan 50 milyondan çox soydaşımızı sözün əsl mənasında milli azərbaycançılıq ideologiyası ətrafında birləşdirib. Zərifə Quliyeva diqqətə çatdırıb ki, 2001-ci il noyabrın 9-u və 10-unda Bakıda Dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi soydaşlarımızın milli mənlik şuurunun güclənməsinə, müxtəlif ölkələrdə azərbaycanlı icmalarının mütəşəkkilliyinin və fəallığının artmasına öz təsirini göstərib. Milli Məclisin deputatı Elmir Axundova, dahi Heydər Əliyev ideologiyasının Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini vurgulayaraq, son illər Azərbaycanın böyük inkişaf yolu keçdiyini, xalqımızın öz maddi və mənəvi dəyərlərinin sahibinə çevrildiyini bildirib. Fəlsəfə elmləri doktoru Rəna Mirzəzadə, Bakı Dövlət Universitetinin Qafqaz Xalqlarının Tarixi Kafedrasının müdiri Professor İradə Hüseynova, Milli Məclisin şöbə müdiri Adilə Abbasova, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova və digər çıxış edənlər 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəliyi Gününün Azərbaycanlıların milli birliyinin formalaşmasının başlanğıcı olduğunu söyləyiblər. Tədbir çərçivəsində Nəsimi rayonunun ən yaşlı sakinlərindən birinin doğum günü münasibətilə ona mükafatlar təqdim edilir. Sonda tədbir iştirakçıları bayram süfrəsinə qonaq ediliblər. İfa olunan rəqslər tədbir iştirakçılarında xoş ovqat yaradıb. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümmət Məmmədov, Azərtac.